Ne vaxta kim evde oturacaksan? İşin yok, gücün yok. Bir qəpik belə evə qazanc gətirmirsən. Olan olmazımızı da satıb özünə elit bir maşın aldın. Elə bir maşın sənin əvəzində çörək qazanacaq. Yo, dostlar, tanış var. Ayıb da xan. Gərək sənin də bahalı maşının olsun. Yoxsa dostlarının üstünə necə baxarsan? Nə qədər deyinirsən. Bilirəm da bunları. Öz avtomobilinizi etibarnamə ilə bizə verirsiniz. Biz isə qazancın 50%-ni sizə ödəyirik. Kasko sığorta, yağ və əyləc bəndinin dəyişdirilməsi biz tərəfdən həyata keçirilir. Avtomobilinizin GPS sistemi quraşdırılır. 24 saat ərzində proqram vasitəsilə avtomobilinizin harada olduğunu izləyə bilərsiniz. Avtomobiliniz bizdə qalmır, amma sizə zəng olunan zaman yarım saat ərzində avtomobilinizi bizə gətirirsiniz və biz də müştəriyə təqdim edirik. Razısınızsa imzanızla təsdiq edin.